yananda firumluq elər, işıqları yananda səhnədə ağlayar gülər. Mən aktyoram aktyor ekranda firumluq elər, işıqları yananda səhnədə ağlayar gülər. Dondan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlib, milyon dəfə Gənc tamaşaçılar teatrına təşəkkür edirik. Rayonumuza gəliblər gözəl tamaşaları ilə. Biz də şagirdlərimizdən gəlmişik. Yay tətillərini səmərəli keçirmək üçün gəlmişik bura. Çox sağ olun. Təşəkkür edirik. İstəyərdim ki, bu axarıncı olsun. Tez-tez gəlsinlər uşaqlarımızın görüşünə. Əvvəllər tamaşalar gələcəkdə çox olsa daha yaxşı olar. Bəs sən bəyəndin? Belə teatrlar həmişə inşallah olar. Çox maraqlı teatrdır. Ən sevdiyim obraz da Püfi oldu. Çox maraqlı idi. Çox bəyəndik. Gənc tamaşaçılar teatrının kollektivinə təşəkkür edirik. Təşəkkür edirik.